Qarabağ münaqişəsinə son qoymaq barədə razılığın xəyanət kimi qiymətləndirilməsi təhqiramizdir. Bu sözləri Ermənistanın müdafiə naziri David Tonayan bildirib. Tonayan deyib ki, Ermənistan Silahlı Qüvvələri, Müdafiə Nazirliyinin bütün sistemi və hökumət uğur qazanmağımız üçün əlindən gələni etdi. Buna baxmayaraq, Qarabağ müharibəsinə son qoymaq barədə razılığın xəyanət və ya məğlubiyyət kimi dəyərləndirilməsini təhqiramız hesab edirəm. Müdafiə Nazirinin sözlərinə görə Ermənistan tərəfi silah və texnika tədarükünün bütöv bir blokadası şəraitində hərəkət etdikdə geosiyasi vəziyyət yaranıb. Tonayan, biz çox böyük bir qüvvə, super silahlı Azərbaycan ordusuna qarşı vuruşduq deyə etiraf edib. Müdafiə Naziri deyib ki, məndən bəs siz niyə silahlanmadınız deyə soruşa bilərsiniz. Biz də silahlı idik. Ancaq kəmiyyət və resurslar baxımından imkanlar qeyri-mütənasib idi deyə Tonayan əlavə edib. Tonayan Rus sülh məramlıların yerləşdirilməsi ilə Qarabağ müharibəsinə son qoyulması barədə razılaşmanın ən yaxşı seçim olduğunu da sözlərinə əlavə edib. Səidə Bəkirqızı, Baku TV.